uşağın öyrənmə qabiliyyəti və istedadı valideyndən ötrülür. Bir çox xüsusiyyətlər yaxın qohumlardan miras alınır. Məlum olub ki, insan genomunu ən yaxşı qoruyan qandır. Bu məsələni araşdıran alimlər məlumatı qavramaq, yadda saxlamaq və çoğaltmaq qabiliyyəti ilə insanın qan qrupu arasında əlaqəni öyrəniblər. Bunun üçün 4 qan qrupunun minlərlə daşıyıcısı tətbiq edilib və müəyyən nəticələr əldə olunub. 1-ci qan qrupu. Məlum olub ki, ən istedadlı uşaqlar 1-ci qan qrupu olan insanlar tərəfindən dünyaya gətirilir. Əgər valideyn Əgər lap əvvəldən uşağın hansısa yaradıcılığı və ya elmə meylli olduğunu aşkar edərsə, gələcəkdə bu qabiliyyətin uşağa dünyada öz yerini tapmasına kömək edə biləcəyi ehtimalı yüksəkdir. Çox vaxt 1-ci qan qrupu olan insanlar musiqi, ədəbiyyat və humanitar elmlərdə istedadlı uşaqlar dünyaya gətirirlər. Həmçinin bu qan qrupunun sahibləri tikintidə və biznesdə uğur qazanırlar. İkinci qan qrupu. Alimlər müəyyən ediblər ki, ikinci qan qrupu olan insanların tənqidi düşünmə qabiliyyətinə malik olan, həmçinin yeni texnologiyaların və proqramlaşdırmaların inkişafı sahəsində uğur qazanan uşaqları böyütmək ehtimalı digərlərinə nisbətən daha çoxdur. Bununla belə, bu valideynlərin bir çoxu uşaqlarını həddindən artıq qayğı və diqqətlə boğurlar. Belə uşaqların əksinə düşünməyə meylli olduğunu, mətkəliy üstünlük verdiyini başa düşmək lazımdır. Onların kövrək daxili dünyasını məhv etmək olmaz. 3-cü qan qrupu. 3-cü qan qrupu olan insanlar çox vaxt yaradıcı və həssas uşaqlar dünyaya gətirirlər. Uşağın istedadını boğmamaq vacibdir, çünki bu uşaqlar tənqidə adekvat şəkildə necə qəbul etməyi tamamilə anlamırlar və uğursuz ifadə edilən bir sözə görə ən sevimli fəaliyyətlərindən belə imtina etməyə hazırdırlar. Uşağa qulaq asmalı və mülayimlik göstərilməlidir. Əks halda onun bütün istedadları öləcək. 4-cü qan qrupu. İstedadlı idmançılar daha çox 4-cü qan qrupu olan insanlarda da olur. Bu insanların özləri uşaqlıqdan çox vaxt fiziki inkişafla maraqlanırlar. İdman sevgisi övladlarına da ötürülür və uşaqlar çox səy göstərsələr böyük uğurlar qazanırlar. 4-cü qan qrupu olan insanlar adətən çempionların valideynləri olur.